Özel bağçada uşaqlara yuxu gətirici ketotifen dərmanı verilir. Üstəlik uşaqlar döyülür. Belə iddialar var və ciddi narahat edici məqamdır. Sosial şəbəkələrdə bu məsələ yayılıb. İddialar nə dərəcədə əsaslıdır, nə üçün bu dərman verilir? Əməkdaşlarımız bütün bunlara aydınlıq gətirməyə çalışıb. Amma istənilən halda əsas məsələ budur ki, ümumiyyətlə bağça və məktəblərdə valideynin xəbəri olmadan uşağa dərman vermək olarmı? Baxaq. Özel bağçalardan birində uşaqlara yatmaları üçün ketotifen dərmanı verildiyi iddia olunur. Söhbət Esmanur uşaq bağçasından gedir. Valideyn Elnura Hüseynova iddia edir ki, iki övladını bu bağçaya qoyub. Ancaq bir müddətdən sonra müşahidə kameraları vasitəsilə görüb ki, tərbiyəçi müəllim övladını döyür. Məsələni araşdıran zaman bilib ki, onun övladlarına yatmaq üçün ketotifen dərmanı da verilib. Təqribən 20 gün öncə balaca övladıma baxan Aygül adında bir müəllimə işdən azad olundu. Üstündən bir neçə gün keçdikdən sonra bağçada işləyən başqa bir müəllimənin övladımla kobud rəftarını kameradan görüb bağçaya getdim. Orada işləyən müəllimə mənə Aygül adında müəllimə tərəfindən mənim balaca övladıma ketotifen adlandırılan tabletin suda əzilib verildiyini və sözü gedən şəxs tərəfindən döyüldüyünü bildirildi. Məsələni araşdırmaq üçün Esmanur uşaq bağçasına yollandıq. Bağçanın rəhbəri İlahə Əliyeva bildirdi ki, valideynin iddiası tamamilə əsassızdır. Yasamal filialımızda bir valideynlə müəlliməmiz arasında problem yaranmışdı. Bir 3-4 həftə bundan öncə. Bu problemi mən də araşdırdım. Gördüm ki, valideyn bizdən öncə də başqa bir bağçaya da belə bir problem yaratmışdır valideyndi. Və o iddia etdi ki, burada mənim uşağıma dərman verilib, nə olub? Amma mən o valideynlə dəfələrlə özümdə görüşdüm. Əgər doğrudan mı sizin əlinizdə belə bir həkimin təsdiqi bir sənədi varsa, mənə onu təqdim edin. Mənə ilə gəlir ki, burada valideynin bəlkə də öyrədənlər var, bu işin arxasında kimsə var. Ümumiyyətlə bağçada uşaqları özlərini pis hiss etdikləri vaxt, valideyn icazəsi olmadan hər hansı bir dərman vermək olarmı? İstər bağçada, istər evdə valideynin məlumatı olmadan valideynin icazəsiz uşağa heç bir dərmanın verilməsi qəti yol verilməzdir. Bu, hətta vitamin olsa belə, qaldı ki, ketotifen dərmanının vacib olmayınca 5 yaşa qədər istifadəsi tövsiyə olunmayan dərman qrupuna daxildir. Ketotifen əslində allergiya dərmanıdır və sedativ effekti çox güclü olduğuna görə bəzən bu dərmandan su istifadə edərək yuxu gətirici məqsədə də istifadə edirlər ki, bu qətiyyən yol verilməzdir. Məsələ ilə bağlı Bakı Şəhər Təhsil İdarəsinə müraciət etdi. Qurumdan bildirildi ki, bağça özəl olduğundan onlar bu məsələyə müdaxilə edə bilməz. Daxili İşlər Nazirliyindən isə qeyd edildi ki, valideynin şikayəti əsasında məsələ araşdırılır. Əkbər Əlizadə, Rahil Bəhluzadə, Məhəmməd Hacızadə, ATV Xəbər.